Salam dəyərli izləyicilər. Türk Dünyası Az Xəbər portalı və Şimal Region kanalı işıqlandırdığı problem öz həllini tapdı. Xatırlayırsınızsa, ötən gün Bərdə rayon Həsənqaya kəndi 866 saylı qəsəbə sakini Pəniyev İskəndər sahibsiz itlərin qəsəbə sakinləri üçün təhlükə yaratması ilə bağlı kanalımıza müraciət etmişdi. Həmin müraciət kanalımızda yayımlanandan sonra məsələ öz həllini tapdı. Məhz bunun üçün Pəniyev İskəndər kanalımıza təşəkkürünü bildirdi. Daha ətraflı video sujetdə. Salam, hər vaxtınız xeyir, necəsiz? Mən 2 gün bundan əvvəl Türk Dünyası Az Xəbər portalına və Şimal Region kanalına bizim 866 saylı qəsəbədə olan kimsəsiz və sahibsiz itlər barədə məlumat vermişdim. Mən həmin bu dediyim o Türk Dünyası Az Xəbər portalına və Şimal Region kanalına məlumat verəndən dərhal, yəni saat 10-11 iradələrində məlumat verəndən sonra bir neçə saat çəkmiş, həmin Türk Dünyası Az Xəbər portalının və Şimal Region kanalının işçiləri dərhal bu sahibsiz və kimsəsiz itlərin bizim qəsəbədən yığılmasını təşkil etdilər. Buna görə də mən həmin bu Türk Dünyası Az Xəbər portalına və Şimal Region kanalına öz adından və 866 saylı qəsəbədə yaşayan məcburi köçkünlər adından öz dərin təşəkkürümüzü bildiririk. Çox sağ olsunlar ki, bizi belə bir bəladan qurtardılar. İndi uşaqlar, hamısı sakinlər sərbəst öz işlərinə davam edirlər. İtlər barədə heç bir manaşirimiz yoxdur.